Bu iki namizəd arasında yeganə fərq mənə elə gəlir ki, Trampun hakimiyyətini biz görmüşük. Yəni onun liderliyində hansı işlər görülüb və Cənubi Qafqaza münasibətdə hansı addımlar atılıb və hansı dövr olub? Bilirsiniz, koronavirus və sonra bizim Vətən müharibəsi, torpaqlarımızın azadlığı dövrünə təsadüf elədi. Amma Kamal Harrisin elə bir böyük uğurları, yəni siyasi idarəçilikdə bu yoxdur. Kamal Harrisin ümumiyyətlə xarici siyasətlə bağlı heç bir fəaliyyəti yoxdur. Fəaliyyəti də olmuyor. Hətta ə bilirsiniz ki bu seçki qabağı dövrdə bir qədər müasir dillə ifadə etsək hype tutmaqda Trump bir qədər irəlidədir. Cah McDonald stajpaslıq edir, gah ona təqdim olunan Haris ilə bağlı kitabın vərəqlərində heç bir hərf yoxdur bu kimi. Daxili auditoriya işləyə bilər. Yəni əhalisini, elektoratını tanıyır və ona düzgün formada xitab edir. Kamala Harris demokratların çıxılmazlıq səbəbindən bə, məcburi, hətta Birləşmiş Ştatlarda mövcud olan primaris ənənəsindən kənar iqali bə. sürdücü namizəddir bu var məsələ. O, birinci dövrdəki prezidentində etdiyi səhfləri düzəltməyə çalışır. Və onunla bağlı, bağlı da bədələr verir, hətta ona qarşı suy qəst öbüləsiz xədsəsi, hətta ondan sonra təhlükəsizlik tədbirlərinin gücləndirilməsi də onun reytinqinə bu və digər formada müsbət təsir göstərdi. Və siyasi çəkiyə baxanda hər iki şəxs arasında tramp üstün görünür. Bu aydındır. Amma məlumdur ki, burada komandalar və ideologiyalar yarışır. Və nə qədər xarici siyasətdə abışan mövqeyi, abışan imperativləri məsələsi digər dövlətlərdə maraq doğursa da, ABŞ üçün daim daxili e, mənfəətlər və iqtisadi vəziyyət hər zaman üstün hesab olunub. Biz başqacür görə bilərik, amma ABŞ-in daxilində e, müxtəlif transbirli korporasiyaların maraqları, vergi güzəştləri, amnestiyalar və bu kimi məsələlər ilə bağlı verilən vədlər hər zaman öz hədəfinə e, çatır və bu baxımdan yenə də biz yəni bunu da çəkə qoyanda Tramp-un üstünlüyü var iqtisadi nəzəriyyəçi nöqteyi-nəzərdən. Mm -hmm. Amma nə qədər e, burada Kamala Harris zəif olsa da, iç baxışdan ə ətrafında olan fiqurlar, şəxslər ə, uğur qazanacağı təqdirdə daha kompetent olacaqlarsa, səriştəli olacaqlarsa bu ə, özünü həm də siyasi ə, fəaliyyətdə aydın şəkildə göstərir. Yəni komanda oynayacaq.